Səni Allahın əlindən alıb asaram sinəmdən ürək yerinə. Bu eşq soymasın deyərəm heç vaxt. Yazsın günahımı mələk yerinə. Mənim nəfəsinə ehtiyacım var. Əssin dan yerindən külək yerinə. Dolsun gözlərimə ay işığı tək, qoxlayım sübhədək çiçək yerinə. Sabir bəyin sevdiyim şeirlərindən də biri budur. Mən bilirəm ki, Sabir bəy sizə də şeir yazıb. Bəlkə o şeir bizim üçün deyəsiz. Sabir bəyin mənə yazdığı, özü adımı da yazıb o şeirlərdə də. Məsələn, Tənziləyə həsr edirəm bu şeirləri. Amma inanın ki, Sabir bəyin çox gözəl sevgi şeirləri var. Onun ünvanı mən deyiləm. Və mən o şeirləri çox sevirəm. Gerçəkdən çox sevirəm. Amma mən onun ünvanı olduğu şeirlər, məsələn, mənim 40 yaşımda yazmışdı Sabir bəy. Yaşını demə. Sonra Türkiyəli müğənni Əhməd Şəfəq də ona bir mahnı bəstələdi. Gözəl, çox gözəl mahnıdır. Hə. Sen aşk yaşındasın, yaşını deme. Ad günün mübarək, sevincim, dərdim. Bu günə ən gözəl duyğumu verdim. Sözüm gül çiçəkdir, yoluna sərdim. Çiçək yaşındasan, yaşını demə. Çox gözəl. Şeirdir. Ürəyinə Əslində, sağlıq. Mənə yazıldığı üçün deyil. Mən Çox deyim gözəl sizə. şeirdir. Amma şeir özü gözəl şeirdir.